Rəsmi adı Bangladeş Xalq Cümhuriyyəti olan və Cənubi Asiyada yerləşən dünyanın yüksək nüfuzlu ölkələrindən biridir. Xalq müsəlmandır. Dövlət olaraq yoxsuldur. Rəsmi dil isə Bengalcadır. Bangladeşə getmək üçün viza lazımdır. Tropikal iqlimi olan ölkəyə səyahət üçün ən ideal vaxt aprel-may aylarıdır. Bangladeşdə hər il sel. Bangladeşdə çayların çoxu düzənliklərdə birləşir və bəzi bölgələrdə göllər yaradırlar. Çayların çoxluğu Bangladeşdə əkinçiliyin inkişafına təsir etsə də, hər il sel basmalarına səbəb olur. Bununla bərabər, dəniz qabarmaları da ölkədə eyni vəziyyəti yaradır. Bangladeşdə təhsil. Dünyada oxuma-yazma faizi ən aşağı ölkələrdəndir. Xalqın 31,1% oxuma-yazma bilir. Bangladeş kəndlərində normalda məktəblər yoxdur. 3 əsas universitet var ki, bunlar qərb sayağı təhsil verir. Xalqın iqtisadi vəziyyəti və mədəniyyətində inkişaf olduqca aşağı səviyyədədir. Əkinçilik. İqtisadiyyat əkinçilikdən asılıdır. Cəmiyyətin çox hissəsi əkinçilərdən ibarətdir. Düyü daha çox istehsal olunur və bu məsələdə Çin Xalq Cümhuriyyəti və Hindistandan sonra üçüncü yerdədir. Geyim sektoru. Əkinçiliklə bərabər hazır geyim sektoru da genişlənib. Ancaq işçi maaşları çox aşağıdır. Bir çox inkişaf etmiş ölkələrdən buralara biznesmenlər ucuz işçi qüvvəsi əldə etmək məqsədi ilə gəlirlər. Sahilləri 120 kilometr uzunluğu ilə Bangladeş dəniz sahili dünyanın ən uzun sahili siyahısındadır. Paytaxt Dhaka 15 milyonluq əhalisi olan paytaxt məscidlər şəhəri olaraq da tanınır. Bengal pələngi Bangladeşin milli heyvanı olaraq bilinir. Dövlət bayrağı 17 yanvar 1972-ci ildə qəbul edilmiş bayrağın üzərindəki dairə Bangladeş torpaqlarında doğan günəşi və onun qırmızı olması Bangladeşin müstəqilliyi uğrunda canlarından keçmiş insanların qanını simvolizə edir. Fahişəlik Bangladeş fahişəliyin legal olduğu azsaylı ölkələrdən biridir. Əsasən, 10-12 yaşlarından fahişəxanalarda istifadə edilən qızlar daha cəzb edici və canlı görünsün deyə sonsuzluq və diabetə səbəb olan steroidləri qəbul etməyə məcbur edilirlər. Uşaq gəlinlər UNICEF-in araşdırmalarına görə ən çox uşaq gəlinlərin olduğu ölkələr arasında Bangladeş birinci yerdədir. Ölkədə aparılan statistik araşdırmalarda qız uşaqların 29%-nin 16 yaşına çatmadan, 65%-nin isə 18 yaşından əvvəl evləndirilməsi ortaya çıxıb. Selofan qadağası Bangladeşdə 2002-ci ildən bəri selofanlardan istifadə qadağandır. Selofanlar kanalizasiya sistemini tıxayıb, sellərə yol açdığı üçün istifadəsi əngəllənib. Burada insanlar niyə gülümsəmir? Bangladeşli insanlar nadir hallarda gülürlər. Çünki çox gülümsəmək onların düşüncəsində bir insanın hələ formalaşmadığı, qeyri-ciddi biri olduğu anlamına gəlir.